Bismillahir Rahmanir Rahim. Salam olsun ey Allah'ın rahmat, mağfiret ve bereketli ayı. Sana ve sende olan müminlere. O müminler iki bir məqama yetişiblər. Peyğəmbərimiz bu deyir: "Qad aqbaleleykum şehrullah." Siz biri Allah ayına گیرزیک سوز اردا اقدر سیزین مقاموز اسکندی نومکم فیه عباده یخوز عبادت سایلر تا بیرور و دعاوکم مستجابه دعاو لرزا اون درگاهنده قبول الاندی مبارک رمزان آیی oruç ağızan an Allah dərgahına üz döndərib dilək diliyək nə istəyəm səndən ey hər zada qadir olan Allah çox gecə səhəkimin ağlamışam eşqimi qalbimdəman saxlamışam sənin əmrlə Ağzımı mən bağlamışam. İndi əmrəleyisən, ağzımı açam və sənin dərgahı və danışam. Səndən o zədi istəyəm və o diləyi səndən diləyəm ki bizə öyrədiblər. Mübarək Ramazan ayının ilk gününün duasında beş zədi bizə öyrədir Allahdan istəyək. Onların biri budi. Allahumme jel siyami fi hi siyama saim. İlahi ağız bağlayan çoxdur. Amma istirəm mənim orucumu o oruç tutanların orucundan qərar versən. Məjar onların orucu nə idi? O oruç tutanlardan biri Hz. Musa idi. Vaxtı gəl Tor Sinaya. Orda orucun açır Sən xitab vələdün Musa, nə orzu açdın? Arzılad ilahi, dedim ağalmışam şayad ağızımdan, xoş ətr rejəl miyə məqamı görbədən uzaq düşəm. Səs kəldi, yox. Oruç tutd cinən və iftarsmağmış gəlcinən, məqata və atmam nahu be açdın. İlahiy bizə o oruç tutanlardan qərar ver ki ağzımızdan xoş ətirlər, xoş sözlər, xoş danışıqlar insanın həyatına yayılsın. Və qiyamı fihi, qiyamul qaimin. Hər bir zədin bir durumu vardı. Və insanın durumu burdadır ki, haram bir işləri görməyə, insan hərim sındırsa, hürmətsinar bə insanın qiyamı olmaz insanda təhərrüc olmaz ilahi bu güncü gün də mənə təvfiq ver qiyamımın cəhrimət qorumaqdır o adamlara bənzəsin cəhrimət saxlayıblar və bir də ilahi bizi bu dünyaya gətiribsən burdan axirat həyatına ən gözəl bir şeylər yığıb aparmalıyıq o zülichi bir nəfər cələ bir dənizdən sovuşa Cəm hərəkətdədir. Deyirlər bu dənizdə dürrü var, qəvher var, lülü və mercan var. Hər kəs nə qədər başarır yıxsın. Va yolsun o adamın halınəki yuxuya. İlahi mənə gaflet yoxsa yuxu deyibdi. Bu dünyada ən gözəl bir şeylər var. Zikri deməyin səbabı burdadır. İnsana hörmət saxlamağın səbabı burdadır. Və insan yaşamaqlığının və axirətə tuşa götürmək burdadır məni bu yuxudan ayetginən və ilahi şayad mən uyğaqatım olmuyor burdan bu niymətləri özümdən götürüb axirat alamına aparam niyə çünmən bəzi bəzi xətalar eləmişəm o cür ki insan bəz vaxt həb batır yuxuluyur mənim bəzi günahlarım mənim həqiqət gözümü yuxuladıbdi və həbl-i cürmi fihi ya ilahül aləmin mənəm o xətalarımı bağışla dinən günahlarımın əsərini məndən al dinən təvəmə yuxlamıyam elniyə biləm varlığımın qadrini biləm və bir gün olmuyor ki həsrətiyəm hər nə var getdi əlibləm zâr u nâlân qalmışam topraq altında Ey xodaman didəciryan qalmışam. Çaş yaxşı bir işə qulluq edəydim dəhridə. Nə eləyim ki indim mən. Allah heyran qalmışam. Sən kerəm elə və məni cürmümü bağışla. Vəfəənni. Və afələcinən. Və Afələ yani mənim xətalarımı görsən. Amma xətalarımı görə-görə görə, özü vursan cürmiyənlər kimin aff eləyinən. Çün özün buyurubsan, qiyamət günündə bir iddiə əmr olunacaq. Durun, çimin Allahdan alacağı var. Çoxlu cemaət yerdən duracaq. Deyəcəklər ilahi biz, siz kimsiniz? deyəciklər. Biz o kəsidik ki, aff elədik oğlumun xətəsini gördüm bağışladın cəlinimin xətəsini gördüm bağışladın qonşumun xətəsini gördüm özümü vurdum görməməzdigə əff elə ya rəbb sənəməm bəndeyim çox günahım var belə şərməndeyim pərdəni vırma kənara pərdəni vırma kənara bax yüzümə qoradır bu yüzü qara olan pandamanam şärmändiyam ya afian anil moçremin ey xataçarların ey cürmçarların çıxatsın görə görə onları bağışlayan oruçlu ayinə hürmətinə sən də ya rab çeşkilər hər nə xata mənim etmişəm çox hərimlər sındırıb çoxlı yara mən getmişəm qovul verərəm ağzımı mən bağlayıb zikr duanı ehdirəm hər nə etdim mən xata bir bəbir tərk etmişəm hər nə mən etdim xata bir bəbir